Bu insan Azərbaycanın ən çətin dövründə heç nədən qorxmadan, heç hansı bir sıxıntıdan düşünmədən öz sinəsini verdi qabağa və ən yüksək səviyyələrdə Azərbaycan ərazi bütövlüyünün, Azərbaycan xalqının müstəqilliyinin müdafiə edən şəxslərin sırasında dururdu. Arif Məlikov eyni zamanda böyük bir müəllim idi. Onun Üzeyir bəy Hacıbəylinin, Qara Qarayevin musiqi bəstəkarlıq məktəbinin layiqli davamçısı olaraq Azərbaycanda yeni nəsil musiqiçilərin yetirtməsində çox böyük rolu və yeri vardır. Bizim aramızdan böyük bir şəxsiyyət getdi. O şəxsiyyəti biz itirmişik, amma onun adı daimi Azərbaycan xalqının yaddaşında qalacaq, onun mədəniyyətin salnaməsində qalacaq və onun əsərləri düşünürəm ki, heç vaxt səhnələrdən musiqiçilərin, orkestrlərin repertuarlarından çıxmayacaq, çünki bu musiqi böyük sözün əsl mənasında Azərbaycan xalqının zəngin olan mədəniyyətin parlaq nümunələridir. Maestro Niyazinin evində nə qədər süfrə arxasında yığışırdı. Bəlkə Arif müəllimlə inşaatda olmaq böyük bir akademiya. Çünki o böyük intellektə malik insandır. Nəinki bəstəkardır. Bilirsiniz, elmdən, təsvir sənətdən, memarlıqdan, hər şeydən xəbəri var idi və bilirdi. Özü də rəssam, gözəl rəssam idi. Son dərəcə istedadlı bəstəkar. Simfoniya da yazırdı. Brilliant Dadaşov da mahnı yazırdı. Amma mahnı ən yüksək səviyyədədir. Və nə yazırdı? Keyfiyyətli və ən yüksək səviyyədədir. Bu, böyük bir itkidir. Mən deməzdim ki, ancaq və Azərbaycan üçün bu itkidir. Bu, dünya musiqi mədəniyyət üçün böyük bir itkidir. Cəmi münasib dünyadan gedənlərin ruhu.